Paşinyan tərəfindən Ermənistanın kollektiv təhlükəsizlik müqavilə təşkilatından çıxacağının nəhayət elan edilməsi əslində bizlər üçün yeni xəbər deyil. Yəqin ki, bizim hörmətli izləyicilərimiz xatırlayırlar ki, biz aylar öncədən danışırdıq ki, Paşinyan hökumətinin apardığı siyasət bir az tez, bir az gec Ermənistanın kollektiv təhlükəsizlik müqaviləsindən çıxması ilə nəticələnəcək. Heç onlar bunu elan eləməsəydilər də, biz bilirdik ki, o istiqamətdə gedir. Çünki ABŞ-la strateji tərəfdaşlığa nail olan, Avropa Birliyi ilə strateji tərəfdaşlığa nail olan və Avropa Birliyindən artıq parlament səviyyəsində üzvlüyə namizədlik müraciət eləyə bilərsiz açıqlaması almış bir ölkənin özünün təhlükəsizliyini xeyli dərəcədə Avropa Birliyinin və ABŞ-ın köməyi ilə təmin edən bir ölkənin Rusiyanın sateliti kimi qalması bundan sonra məntiqsiz olardı. Və ona görə də Paşinyan artıq hesab elədi ki, vaxtdır, nəyə görə belə hesab elədi? Bir tərəfdən, deməli, Ermənistanın Avropa Birliyi və ABŞ-la münasibətləri dərinə gedib. O biri tərəfdən, bir az əvvəl bizim danışdığımız prosesləri Ermənistan rəhbəri də görür ki, Rusiya Ukrayna bataqlığında məğlubiyyətə yaxınlaşır. Məsələn, bu ilin yazında elə deyildi də vəziyyət. Azərbaycan hakimiyyətində avtoritar rejimlərin hamısı ruhlanmışdı ki, Rusiya deyəsən revanş götürür. Amma görürsünüz, indi vəziyyət dəyişir, Ermənistan da bunu nəzərə alır, bu bəyanatı verməkdən ötürü. Həm də Ermənistan hökuməti Rusiyanın bu sonuncu təşəbbüsünü də gördü ki, Rusiyanın əlindəki sonuncu argument erməni kilsəsi idi. Erməni kilsəsinin prosesə qoşulması ilə, Rusiya pərəst müxalifətə dəstək verməsi ilə necə bir qüvvələr nisbəti yaranacaq, görünüş o Paşinyanın özü üçün də tam məlum deyildi. Amma indi bir aya yaxındır ki, bu Qalstiyanın keşişi rəhbəri ilə İravanda gedir etiraz aksiyaları və artıq Paşinyan və onun hökuməti hesablaya bilib ki, Köçəryan üstə gəl 2-ci Qaragenin, kilsənin birlikdə elektoratı nə qədərdir və onlar mitingə nə qədər adam toplaya bilirlər, nəyə nail ola bilərlər. Yəni, belə deyək ki, Paşinyan hökumətinin əslində inqilab, devrilmək təhlükəsi aradan qalxıb, ona elə gəlir. Ona görə belə radikal bəyanatlar verir. İndi isə biz hörmətli izləyicilərimizə çatdıraq ki, ümumiyyətlə son günlərdə, xüsusilə dünən Yerevanda baş verənlər nə baş verir? Bilirsiniz, Paşinyan elan elədi ki, Azərbaycanla sülh sazişi artıq hazırdır. Hər vaxt imzalana bilər. Bunun elan edilməsi səbəb oldu Rusiya pərəst müxalifətin aqressiv hərəkətlərinə. Rusiya pərəst Ermənistan müxalifəti nə edir hal-hazırda? Bu başlayıblar, bu tavuş hərəkatı adı ilə bir hərəkət başlayıblar. Demək, həmin o Qalstiyanı da başnazir eləmək istəyirlər. Artıq orada figurlar dəyişdilər. Gördülər ki, Köçəryan, Sərkisyan adı olan yerdə erməni xalqının rəğbəti yoxdur. İndi güya bu neytral bir şəxs kimi, üstəlik də keşişdir. Erməni kilsəsinin müəyyən bir reytingi də var. Onu qabağa verirlər. Və nəyə nail olmaq istəyirlər və necə nail olmaq istəyirlər? Baxın, birə-bir 2018-ci ildə Paşinyanın Sarkisyana qarşı apardığı həmin o inqilabi hərəkat təkrarlayırlar. Küçələrdə yürüşlərin keçirilməsi, müxtəlif dövlət idarələrinin qabağında mitinglərin keçirilməsi, yolların bağlanması, bunun hamısını elə bil ki, Paşinyanın elədiklərini dərslik kimi qoyublar qabaqlarına, indi hamısını onların təkrarlayırlar. Amma həmin nəticə olmur. Çünki bir prinsipial məsələni unudublar. Paşinyan ona görə iqtidar olmadı. Sarkisyanı ona görə hakimiyyətdən getməyə məcbur eləyə bilmədi ki, küçələrə bağlayırdı, ardıcıl aksiyalar keçirirdi, yürüşlər keçirirdi. Xeyr, o da həftələrlə bu aksiyaları keçirirdi və Sarkisyan da otururdu yerində. Nə zaman və Sarkisyan istifa verməli oldu? Paşinyan həbs olundu və erməni xalqı hamılıqla Respublika meydanına axışdı. Yəni, indiyə qədər Ermənistanın tarixində olmamış şəkildə bütün xalq o meydana axışdı. Cəmi 4 saatin ərzində meydan doldu və sonrakı günlərdə də azalmadı. Sarkisyan başa düşdü ki, qarşısındakı artıq xalq. Yəni, bir var ki, hətta yaxşı təşkilatlanmış olsa da müxalifət olsun, hansısa partiya olsun, hansısa partiyalar birliyi olsun, hansısa dini icma olsun,
Bir də var ki, xalqın bütün təbəqələridir və elə bir kütləvilikdir. Bunun qarşısını artıq heç bir polislə, ordu ilə çıxa bilməzsən. Ona görə də sarkitiyan çarəsizlikdən o birləşmiş xalqın tələbi qarşısında istifa verməli oldu. İndi isə həmin o kütləvilik yoxdur axı. Min oyundan çıxırlar. Deməli, başlayırlar Azərbaycan-Ermənistan sərhədindən çıxırlar piyada yola, yürüşə, cəmaatı özlərinə cəlb eləməkdən ötürü. Heç kimdə mani olmur yer gəlmişkən. Deməli, yürüşlər eləyirlər, günlərlə alınmır. Keçirlər Yerevanın daxilindəki küçələrlə yürüşlər eləyirlər, alınmır. Eyni sayda adamlar. Məsələn, axırıncı gün indi bu zorakılığa cəhd elədilər, parlamentə girməyə cəhd elədilər. Bir neçə min idilər, hətta bir neçə 10 min də deyildilər. Çünki bu aksiyaların əvvəlində bir neçə dəfə 20 min və daha artıq adam olub orada Ermənistan müxalifətini. Yəni, bu erməni kilsəsinin işə qoşulması Ermənistanda qüvvələr nisbətini Paşinyanın əleyhinə bir az dəyişdi. Heç zaman olmamış qədər son 6 ildə Ermənistanda Rusiya pərəst müxalifət heç zaman olmayan kütləviliyə bu yay nail olub. Yəni, son bir ayda keçirilən aksiyaların bir neçəsi gerçəkdən də kütləvi aksiyalar olub. Amma necə kütləvi olub? 20 min, bəlkə 20 mindən biraz artıq adam olub. Amma o böyük inqilabi dəyişikliklər üçün hökuməti istifaya məcbur eləyə bilməkdən ötürü daha böyük kütləvilik lazımdır, xalq lazımdır. Xalq qoşulmur prosesə. İndi bugün prosesə qoşulan kimdir? Həmin o keçmiş hökumətin təəssüb keçiləri, onların parlamentdə fraksiyaları var, həm Köçaryanın, həm Sarkisyanın, o vaxtdan qalma demək onların partiyaları var, media resursları var, biznes strukturları var və üstəgəl kilsə. Kilsə də açıq şəkildə qoşulub deməli Paşinyana qarşı müxalifətə və bu demək olar ki, sonuncu argumentidir də Rusiyanın Paşinyan hökumətinə qarşı. Amma bu sonuncu argumentdən sonra da dəyişiklik olana oxşamır. Dünən baş verənləri təhlil edək. Deməli, dünən Paşinyanın Azərbaycanla sülh sazişi imzalamağa hər an hazıram bəyanatından sonra demək həmin o bir neçə minlik müxalifət tərəfdarları parlamentə girməyə çalışdılar. Parlamentin qabağına dəmir bardyurlar qoymuşdular, onları sökmək istədilər, irəli keçmək istədilər və o zaman artıq yəqin ki, Paşinyanın göstərişi ilə polis nümayişçilərə qarşı göz yaşardıcı qazdan istifadə elədi, başqa zorla onları dağıtmağa başladılar və yüzün üzərində insan xəsarət aldı. Onlar demək ki, xəstəxanaya aparıldılar, polislər də var, nümayişçilər də var, xeyli adam saxlanıldı. Və demək olar ki, həmin o bir neçə min nəfər müxalifət tərəfdarının parlamentə girmək təşəbbüsünün qarşısı alındı. Sonra da həm Paşinyan özü, həm onların o dövlət təhlükəsizlik xidməti, həm də Daxili İşlər Naziri bəyanatlar verdilər ki, biz bütün demokratik qaydalara əməl eləyəcəyik, amma zorla hakimiyyətin devrilməsinə də imkan verməyəcəyik. Hansı zavaqda qədər siz qanun çərçivəsində fəaliyyət göstərirsiniz, yəni məsələn bizdən fərqli olaraq orada aksiya keçirmək azaddır. Gecəsi yoxdur, gündüzü yoxdur, o rayon yoxdur, bu rayon yoxdur. Ucqar kənddə də gedib miting eləyə bilərsən, Yerevanın mərkəzi küçələrində də miting eləyə bilərsən, parlamentin qarşısında da eləyə bilərsən, Respublika meydanında da eləyə bilərsən, orada heç bir problem yoxdur. Amma zorla gəlib parlamentin içinə girib orada zorakı dəyişikliyi eləmək istəsən, dövlətin gücü ilə qarşılaşacaqsan. Burada açığı etiraf eləmək lazımdır ki, Paşinyan və komandası çox dəqiq işləyir, səliqəli işləyir. Nə, deməli, bu Rusiya pərəst müxalifət üstümüzə gəlir, bizi devirəcəklər deyib, panikaya düşüb, demokratik prinsiplərdən geri çəkilmir. Yəni, məsələn, mitingləri qadağan eləmək, müxalifətin fəaliyyətini məhdudlaşdırmaq, bunlara da getmir. Bu çox önəmlidir. Amma eyni zamanda həmin o Rusiya pərəst müxalifətin bu qorxulucu tədbirlərindən qorxuya düşüb, demək, tərəfdarları panikada düşmürlər və meydanı da tərk eləmirlər. Və açıq bəyan edirlər ki, onlar qanuni vasitələrlə hakimiyyətlərini qoruyacaqlar. Paşinyanın axırıncı bəyanatında xüsusi vurğulanır ki, bizi zəif hökumət saymayın. Biz demokratik hökumətik, amma zəif hökumət deyilik. Belə də ifadə edir. Deyir ki, biz Ermənistanın müstəqilliyini qorumaqdan ötürü, işarə bilirsiniz nəyədir? Deməli, bu gələn hökuməti devirmək istəyən müxalifətin Rusiya pərəst olmağına. Yəni ki, Ermənistanın müstəqilliyini əlindən alıb qaytarmaq istəyirsiniz siz təzədən Rusiya orbitinə. Biz Ermənistanın müstəqilliyini qorumaqdan ötürü və demokratiyasını qorumaqdan ötürü. Çünki həmin o Rusiya pərəstlər gəlsələr, təzədən o Köçəryan, Sarkisyan iqtidarı formalaşacaq
və yenidən indi olan demokratiya artıq Ermənistanda olmaz. Ona görə də açıq deyirlər və məsuliyyətli şəkildə deyirlər ki, Ermənistanın həm müstəqilliyini, həm demokratiyasını qorumaqdan ötürü qanun çərçivəsində zəruri tədbirləri görəcəyik. Ona görə də mənim müşahidəmə görə Ermənistan hökuməti, Paşinyan hökuməti hal-hazırda ən düzgün olanı edir. Həm Azərbaycanla sülh prosesindən çıxmır, bütün o Rusiya pərəst müxalifətin şantajına rəğmən, həm də deməli, demokratiyadan imtina etməmək şərti ilə anarxiyaya da imkan vermir. Bu çox adekvat bir davranışdır, açığı və ona görə də mən ümid edirəm ki, Paşinyan hökuməti Ermənistanda hələ də iqtidarda qalmaqda davam edəcək və iki məsələni deməli, bu mövzuda altını cızmaq istəyirəm. Bir, nəyə görə bu qədər resursları Rusiya səfərbər eləsə də Paşinyan hakimiyyətini devirə bilmir? Paşinyan özü xeyli dərəcədə nüfuzunu itirib. ABŞ-ın öz təşəbbüsü ilə keçirilən sorğulara görə Paşinyanın hal-hazırda reytingi cəmi 17%-dir. Biz də onun əsas rəqibi Köçəryanında 2%-dir. Amma Paşinyanın nüfuzunu xeyli itirdiyini bunu bütün qərb ölkələrdə qəbul edir. Amma bəs Paşinyan hökumətini ayağa saxlayan nədir? Erməni xalqının böyük əksəriyyəti Paşinyan hökumətinin Avropa Birliyi və ABŞ siyasətini bəyənir. Rusiya yönümlü siyasəti istəmir. Yəni Paşinyanın özü müxtəlif səbəblərdən gözlərindən düşüb, yəqin ki, Azərbaycanın qarşısındakı məğlubiyyət də orada öz rolunu oynayıb. Başqa səbəblər də var. Amma erməni xalqı artıq Avropa istiqamətini seçib. Avropaya inteqrasiya tərəfdarları əksəriyyət təşkil edir cəmiyyətdə. ABŞ-la strateji tərəfdaşlıq tərəfdarları əksəriyyət təşkil edir Ermənistanda. Və Rusiyanı özlərinə müttəfiq görmək istəyənlər bir mənalı şəkildə azlığa düşüblər. Yəni artıq söhbət fərdi Paşinyana münasibətdən getmir. İndi artıq qərb seçimini, Avroatlantik seçimini artıq Ermənistan əhalisi edir. Yəni ona görə biz bundan da xəbərdar olmalıyıq və bilməliyik ki, ona görə də çox güman ki, Ermənistanın hazır ki, seçimi uzun müddətli seçim olacaq və bəlkə də daimi bir seçim olacaq. Bizə də sərf edir ki, daimi seçim olsun. İkinci altını cızmaq istədiyim məsələ nədir? Azərbaycan hamıdan artıq maraqlı olmalıdır ki, Ermənistanla sülh sazişi tez bir zamanda imzalansın. Baxın, birincisi ona görə ki, biz Ermənistanla savaşda nəyi almaq istəyirdik və ala bilərdiksə almışıq. Çünki biz Ermənistan olan bir şey almaq istəmirdik ki, özümüzün olanları qaytarmaq istəyirdik. Bizim idi Qarabağ, qaytarmaq istəyirdik, qaytarmışıq. Qarabağ ətrafı rayonları qaytarmaq istəyirdik, qaytarmışıq. Qazaxdakı 4 kəndi qaytarmışıq. Digər mübahisəli kəndlərlə bağlı da razılıq maaşı onlar da həllini tapacaq. Deməli, bizim artıq Ermənistandan bundan əlavə, yəni yeni bir savaş başlatsa da əlavə nə əldə edə bilərik, heç nə. Yəni o populist söhbətləri qoyun bir kənara, güya ki biz Zəngəzuru alarıq, saxlayarıq, elə söhbətlər yoxdur. Ermənistanın beynəlxalq hüquqla tanınan ərazilərini heç kim imkan verməz ki, biz gedək onu deməli, özümüzün nəzarətimizə keçirdək. Bu mümkün deyil, açıq. Bu, Azərbaycan üçün böyük fəsad olar, bu vardı danışmışıq. Azərbaycan hökuməti də bunu anlayıb. Ona görə də bizə sülh lazımdır. Həm də ona görə bizə sülhü ləngitməmək lazımdır ki, əziz həmvətənlər, bunu xüsusi olaraq vurulamaq istəyirəm. Deməli, əgər nəzəri cəhətdə Azərbaycanla Ermənistan arasında savaş çıxsa, ehtimal indi böyük deyil. Amma çıxa bilər. Çünki, deməli, Ermənistan elan elədi ki, kollektiv təhlükəsizlik müqaviləsindən çıxır. Artıq 2 gündür hansısa sehirli qüvvələr sərhəddə atəşkəsin pozulmasından danışırlar və nələrsə baş verir yenə sərhəddə. Deməli, hansısa o gözə görünməz qüvvələr qoşulurlar prosesə. Deməli, Azərbaycanla Ermənistanın arasında sülh sazişi imzalanmayana qədər yeni bir savaş çıxa bilər. Amma bu yeni savaş çıxsa, hansı halda çıxacaq? Ya bugün Ermənistanda Azərbaycanla sülh sazişi imzalanmasın tələbi ilə meydanları dolduranlar iqtidar olsalar savaş çıxacaq. Aydın məsələdir ki, bunlar o şuarla Ermənistanda hökumət olurlarsa ki, Azərbaycanla heç bir sülh sazişi ola bilməz, deməli onlar revanşist qüvvələrdir və gələndən sonra nə etməlidirlər? Savaşmalıdırlar. Kimin köməyi ilə? Rusiyanın köməyi ilə. Yox, nəzəri cəhətdən o bir variantda mümkündür. Paşinyan hökuməti qalır hakimiyyətdə, amma nəyə görəsə, həmin o sair səbəblərlə, İndi bu proqramda onun üzərində çox dayanmaq istəmirəm. Azərbaycanla Ermənistan arasında sülh sazişinin imzalanması ləngidilir
və elə Paşinyan hökuməti ilə Azərbaycan hakimiyyəti arasında, Azərbaycan dövləti arasında müharibə çıxır. Bu halda isə Ermənistanı deməli Birləşmiş Qərb müdafiə edəcək. Baxın ha. Deməli bizim növbəti 3-cü bir savaşdan yayınmağımız hava sökümü lazımdır bizə. Çünki Ermənistan bu savaşa, 3-cü bir savaşa bizimlə ya Rusiyanın müttəfiqi olaraq girəcək. Köçəryan hökuməti hansısa bir başqa adla, vacib deyil ki, orada prezident Köçəryan özü olsun. Yəni Rusiya pərəst bir hökumət bizi ilə savaşacaq. Yaxud da indiki qərb yönümlü Paşinyan hökuməti bizimlə yeni bir savaşa cəlb olunsa, ona ciddi şəkildə kollektiv qərbdən dəstək olacaq. Yəni Ermənistanla bizim artıq daha bir dəfə təkbətək savaşmaq imkanımız olmayacaq. Bax, bunu bilmək lazımdır. Azərbaycan hakimiyyəti də bunu bilməlidir. Bütün avanturalardan imtina eləməlidir. Yaranmış fürsətlərdən istifadə eləməlidir. Azərbaycanı istəyən beynəlxalq güclərin hamısı Azərbaycan hakimiyyətinə tövsiyə edirlər ki, yubatmayın, imzalayın bu sülh sazişini, COP29-a qədər imzalayın, nəhayət bu sülhlə bağlı məsələ öz həllini tapsın və regionun gündəliyindən müharibə ehtimalı çıxsın. Biz də səsimizi həmin səsə qoşuruq. Xalqımızın marağını ifadə edirik. Xalqımızın marağına uyğun deyil ki, 3-cü bir Azərbaycan-Ermənistan savaşı da çıxsın. Və izah da elədim. 3-cü bir savaş çıxsa, biz heç bir halda Ermənistanla təkbətək savaşmayacaq. Bunu da heç zaman unutmasın Azərbaycan hakimiyyəti və məsuliyyətli olsun.